elədi, iyi kimi alınmadı. Bəxtiyar. İlyas. Ötürmək olar, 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 olar. Real gol vurdu. Bu oyunda fərqləndi. Bombardirimiz. Royal'ın bu 11. goldu. Həlar Royal. 99 nömrəli futbolçumuz. Gol maşınımız. Royal Nəcəfov. Xan Lənkəranın bu oyunda ikinci golunu vurdu. Ayaq sağ dişləyirlər futbolçunu. Bəli, azərkeşlər coşurlar. 2-0. Xan Lənkəranın Şirvanov oyunda hesab belədi. Artıq oyunda yarım saatdan çox vaxt keçib.